Salam əziz və dəyərli izləyicilər, hər kəsi salamlayıram. Yanımda duran traktor Belarus 80x traktorudur. Belarus 80x traktoru 81 at gücünə malikdir. D243 turbo mühərikə sahib olan bu traktor 4 silindir dizel mühərikidir. Bu traktorun çəkisi 3700 kq-dır. Bu traktorun yanacaq sənin həcmi 130 litrdir. Ötürücülərin sayı 18-9 və bu traktorun təkərləri Belşina təkərləridir. Ön təkəri 13-75-16 ölçüsündədir. Arxa təkər 15-5 R38 ölçüsünə malikdir. Bu traktoru kimlər əldə edə bilər? Bu traktor kimlərə lazımdır? Pambıq üçün nəzərdə tutulmuş sahələri bezərmək üçün bu traktor unikal traktordur. Bu traktoru üstündə, yanında da bir dənə cərgəlası kultivator pambıq üçün bezərən aqregat da olsa, lap əla olar. Bu traktorun digər traktorlardan fərqi ondan ibarətdir ki, bu traktor həm üç təkərdir, həm də enlidir və enli sahələrdə də istifadə etmək üçün yararlıdır. Bu qədər ətraflı məlumat üçün bizimlə əlaqə saxlayın. Sağ olun, salamat qalın.